Teymur uzaboy və qamətli adam idi. Qalın qaşları, böyük başı var idi. Güclü, cəsarətli və əzəmətli idi. Yaxşı xüsusiyyətləri var idi. Gümüşü və kürən saçları bir-birinə qarışmışdı. Möhkəm bədəni, enli kürəyi, yoğun barmaqları, uzun saqqalına yaraşan uzun ayaqları var idi. Əllərinin içi həmişə quru, sağ ayağı axsaq, gözləri şam kimi parlaq, səsi gür idi. 70 yaşının olmasına baxmayaraq, ölümdən qorxmurdu. Qoca yaşında da fikirlərinin aydınlığını, bədəninin möhkəmliyini, cəsarət və mərdliyini, qaya kimi yenilməzliyini qoruyub saxlayırdı. O zarafatı, hazır cavablığı və fəaliyyətsizliyi sevmirdi. Həqiqət nə qədər acı olsa da, onu heyran edirdi. Xoşagəlməz hadisələrdən heç vaxt kədərlənməz, hər şey qaydasında olandasa sevincini biruzə verməzdi. Əhatəsində olanlara heç vaxt imkan verməzdi ki, boş sözlər danışsınlar. Onlara nahaq qan tökmək, əsir almaq, işgəncə vermək, hərəmxanaya qəsd eləmək və buna bənzər mövzularda danışmağı qadağan eləmişdi. O çox enerjili və cəsarətli idi. Xasiyyəti və görkəmi özünə qarşı hörmət və ehtiram təlqin edirdi. Cəsur və rəşadətli döyüşçüləri sevirdi. Döyüşçülərin hər biri savaş zamanı şir kimi düşmənlər parçalayardılar. Məhz hünərli və cəsarətli döyüşçülərin gücü ilə döyüş vaxtı dağı yerindən oynadardı. O ani baxışı ilə gördüyü hədəf haqqında fikir yaratmağı bacarırdı. Xırda detalları nəzərdən qaçırmırdı. Ən kiçik tərəddüdü özünə yaxın buraxmırdı. Həqiqətlə təxəyyül arasındakı fərqi çox dəqiq axtarır, onların ağlından və gücündən məharətlə istifadə edirdi. Təlim görmüş şahin kimi hədəfi dəqiqliklə nişan alırdı. Buna görə də onun fikirlərinə aydın yol göstərən işıqlı bir ulduz hakimdi. Teymur alimləri, müdrik adamları sevir və Məhəmməd Peyğəmbərin ailəsindən çıxan xeyirxah insanlara dərin hörmət bəsləyirdi. O, alim və həkimlərə xüsusi sayğı və ehtiramla yanaşır, onları digərlərindən fərqləndirirdi. Bu adamların hər birini öz məqamlarına görə qəbul edər, onlara ehtiram göstərər, qiymətli hədiyyələr verərdi. Öz yüksək məqamını unutduraraq, həmin insanlarla dost kimi rəftar edərdi. Onlarla söhbət zamanı çox təmkinli olar, öz qəddarlığını xeyirxahlıqla örtərdi. Çox nadir hallarda inciyərdi. Planları olduqca geniş və dərin idi. Bu dərinliyə başvurmaq qeyri-mümkündü. Onun hakimiyyət yüksəkliyinə heç kim heç bir yolla qalxa bilmirdi. Hökmran olduğu yerlərdə xəbərçiləri, yad ölkələrdə isə casusları vardı. Bunlar onun müttəfiqlərindən biri olan atılmış və ya məsud Qahatcani kimi alimlər, onun baş vəziri və ya sərfəli mallar axtaran tacirlər, güləşçilər, cinayətkar atletlər, sənətçilər, münəccimlər, həkimlər, gəzərgi, zahidlər, boşboğazlar, üstbaşı tökülmüş avaralar, dənizçilər, səyyahlar, hiyləgər sərxoşlar, hazır cavab müğənnilər, köhnə ara düzəldənlər idilər. Bu kişilər və uşaqlar bütün Asiyadan xəbər toplayırdılar. Onlar müxtəlif ölkələrdə malların qiymətini öyrənir, hərbi komandirlərin və aristokratların adlarını, şəhərlərin, torpaqların xəritələrini gətirirdilər. Bir dəfə Teymur yüksək səslə elan elədi. Dəqiq tərtib edilmiş plan 1000 adamın xidmətinə bərabərdir. Osmanlı Sultanı İldirim Bəyazidin Ankara döyüşündə Əmir Teymura əsir düşməsindən sonra dağılan Osmanlı dövlətinin 1402 və 1413-cü illər arasında yaranan boşluq dönəminə Fitrət dövrü və ya Asılayi Səltənət dövrü deyilir. İldirim Bəyazidin ölümündən sonra geriyə 6 oğlu qalır. Bunlar Əmir Süleyman, İsa, Mehmet, Mustafa, Musa və Qasım Çələbi idi. Qardaşlar dövlətin ayrı-ayrı bölgələrində qarşı-qarşıya gələrək taxt uğrunda mübarizə aparır. Bu mübarizə Əmir Teymurun Anadolunu tərk etməsi ilə daha dalı olanmışdı. Şahzadələrdən Süleyman Çələbi Rumeli də, İsa Çələbi Balıkəsir də, Musa Çələbi Bursa'da və Mehmet Çələbi də Amasya'da hökmranlıq etməyə başlamışdı. Şahzadə Əmir Süleyman Ankara döyüşündən sonra ona tabi olan böyük qüvvə ilə Bursa'ya gələrək ailəsi və uşaqlarını yanına alıb belə olurdu. İlk öncə Bizans İmperatoru Manuel ilə bir müqavilə imzalayır. Onu dəstəkləyəcəyi şərti ilə əcdadının qanı ilə suvarılmış Rumeli'də bir qısım torpaqları Bizansa güzəşdə gedəcəyin deyil. Daha sonra Ədirnədə özün hökmdarı elan edir. Bu anda Əmir Teymur da Əmir Süleymana məktub yazıb, tac və xələt göndərərək onu özünə tərəf çəkmək istəyir. Buna da nail olur. Əmir Teymur məktubunda yazır.
Atan İldırımın bu qədər ani və anlaşılmaz fəlakətini acıyıram. Fəqət, Allahın qürurunun əsri olan, özündən başqa heç kimi dinləməyən, mənliyinin diktə etdiyi hər şeyin doğru olduğunu inananları cəzalandırdığını bilməliyik. Halbuki taleyin mənə istədiyimdən artığını verməsi ilə öyünə bilərəm və mənim nail olduqlarıma kimsə çata bilməz. Fəqət rəqibimin sonu mənə çox toxundu və qədəri mənə bağışlamadan mən onu düzəltmək istəyirəm. Yəni, Bəyazidin düşməni olduğumu unutmaq istəyirəm və hökmranlığımı qəbul etdikləri təqdirdə onun oğlanlarını atalıq etməyə hazıram. Bugünə qədər işğal etdiyim ölkələr mənə bəsdir. Bundan sonra taleyin belə oyunlarına aldanmayacaq. Əmir Teymurun oğlu Şahzadə Miranşah atasının yerinə keçmək həvəsinə düşür. Bu barədə İngilis tədqiqatçısı Justin Marozzi özünün Tamerlan əsərində yazır. O qeyd edir ki, bu xəbəri Teymura oğlu Miranşahın arvadı Xanzadə Xəzər sahillərindən gətirir. Gəlini Teymura bildirir ki, Miranşah ağlını itirib, hətta Teymurun taxtına sahib olmaq iddiasına düşür. Bu barədə Teymurun dövründə yaşamış Ərəb tarixçisi Ərəbşah yazır ki, Miranşahın Teymuru devirmək haqqında atasına məktub yazdığını öz gözləri ilə görür. Məktubda deyilir. Artıq sənin elə bir dövrün çatıb ki, məscidin bir küncündə oturub Allaha dua və ibadət eləməli, ölümünü gözləməlisin. Bunu sənin yaxşı olmayan səhhətin, itirilmiş illərin, tükənmiş gücün və imperiyanı idarə eləyə bilməməyin tələb eləyir. Sənin oğlanlarının və nəvələrinin arasında elələri var ki, sənin ordularına sərkərdəlik eləyə bilər. Sənin işğal elədiyin kimi qanunları idarə edər, qanunsuzluqlar yaradırsın. Sən onları sağlamlıqları hesabına gedirirsən. Sən özünü müdafiəsi kimi göstərib, onların ürəyini və cəsədini yandırırsan. Sənin qoyduğun təməl bədbəxtlik təməlidir. Sən irəli ancaq əyri yoluna gedirsən. Bütün bunlardan sonra Miranşah Teymurun qəzəbindən canını qurtara bilsə də, ancaq tacından məhrum edilərək atasının gözündən düşmüş oldu. Şüca Müzəffər Ədilşah ölüm yatağında Əmir Teymura məktub yazaraq bildirir ki, ömrünün sonlarıdır. O, ailəsinin və ölkəsinin müdafiəsini Əmir Teymura həval edir. Məktubda deyilir. Dahi insanlar bilirlər ki, o dünya dəmdəməki bir teatrdır. Müdrik insanlar heç vaxt boş şeylərə, həzzə və gözəlliyə ağlıq olmurlar. Ona görə ki, başqa hisslər kimi bunlar da ötərgi və müvəqqətidir. Necə ki, aramıza bağlanan müqavilə hər zaman pozulmaz olub. Düşünürəm, imperatora dostluğunu qazanmaq mənim ən ali müvəffəqiyyətimdir. İcazənizlə, cəsarət edib bu barədə bir neçə söz deyib. Mənim ən böyük arzum budur ki, hər ikimiz bu müqaviləni əlimizdə saxlayıb, sözümüzü sona qədər tutmamaqda sən məni qiyamət günündə məzəmmət etməyəsən. İndi isə mənim vəzifəm dünyanın ali hökmdarının məhkəməsi qarşısında dayanmaqdır. Hikmət ilahiyyə minnətdaram ki, İnsan təbiətinə heç də yad olmayan və ömrü boyu onu izləyən səhv və nöqsallardan xaliyəm. Şükür olsun, qarşınızda elə bir günahım olmayıb. Yeryüzünə gəldiyim 53 il ərzində bütün nemətlərdən dadmışam. Qısası, yaşadığım kimi ölürəm və bu fani dünyanın pusulunu dərk edib o dünyaya köçürəm. Mən Allaha dua edirəm ki, Süleyman kimi müdrik, İskəndər kimi böyük imperator olan Teymura daim xoşbəxtlik və uğur bəxş etsin. Bəlkə də bunu deməyə ehtiyac olmasa da, oğlum Zeynalabdini sizin kölgənizin himayəsində olmağını tapşırıram. Allahın köməyi və sizin ali himayəniz həyatı boyu qoyunu hifz eləsin. Bu müqabiləyə əməl edəcəyinizə məqəmən şübhə edə bilərəm. Mən sizdən bir də bunu xahiş edirəm ki, son ibadətinizdə sizə dostluq hissi ilə bu dünyanı tərk etməkdən məmluq duyan insanın ruhunu rahatlığına dua edəsiniz. Sizin kimi ali cənab müsəlmanın duasını Allah tez eşidər və məni müqəddəslərin yanına qaldırar. Mən sizin böyüklüyünüzə sığınıb, bir daha dua edirəm ki, o dünyada cavab vermək üçün mənim son xahişimi yerinə yetirməkdə Allah öz iltifatını sizdən əsirgəməz. İngilis tədqiqatçısı Kasim Marozi
Özünü Tamerlan əsərində yazır ki, Əmir Teymurla görüş zamanı saray siyasətinin bütün incəliklərinə yaxşı bələd olan təcrübəli diplomat İbn Xaldun, Əmir Teymurun əhvalını xoş saatında ondan Dəməşqə gətirilən bütün alimlərin bağışlanmasını xahiş edir. Hökümdarım, onlar Sultanın Misirə atdığı Quran alimləri, mirzələr, məmur və icraçılardır. İndi sənin hökmranlığın altındadır. Mənə elə gəlir ki, hökümdar onlara münasibətdə rəhəmli olacaq. Sizin hakimiyyətiniz böyükdür, əyalətləriniz genişdir. Sizin hakimiyyətinizə belə insanlar gərəkli ola bilər. Onlar müxtəlif müəssisələrdə başqalarına nisbətən daha yaxşı xidmət edə bilərlər. Sözümü bitirdikdən sonra Əmir Teymur məndən soruşdu. Onlar üçün sən nə istəyirsən? Mən dedim, onlar istəyirlər ki, təhlükəsizliklərinə yazılı təminat verilsin. Çətin vaxtlarında onların gərəyi ola bilər. Mən belə dedikdən sonra Teymur katibinə tərəf dönərək dedi, onlarla bağlı belə bir əmr yaz. İbn Xaldun deyir ki, mən əmrə təşəkkürümü bildirdim, dualar etdim və katiblə birlikdə otaqdan çıxdım. Biz çıxarkən alimlərin bağışlanması üçün əmrin dediyi məktub hələ yazılmamışdı. Bəli, İbn Xaldunun xahişi yerinə yetirildi. Alim və ruhanilər Əmir Teymurun göstərişi ilə azad edildi.